Goranboy rayonunda növbəti səyyar qəbul rayonun Qarquca kəndində keçirildi. Qəbulda rayonun hüquq mühafizə orqanlarının idarə, müəssisə və xidmət sahələrinin rəhbərləri iştirak etdilər. Çıxış edən icra başçısı Məhərrəm Quliyev ölkədə həyata keçirilən siyasətin insanların rifahının yaxşılaşdırılmasına xidmət etdiyini vurğulayaraq, vətəndaş müraciətlərinə həssas yanaşmanın əsas prioritetlərdən biri olduğunu bildirdi. Rayon rəhbəri Prezident Cənab İlham Əliyev tərəfindən yerlərdə vətəndaş məmnunluğunun təmin olunması istiqamətində verilən tapşırıqların icrası məqsədi ilə səyyar qəbulların mütəmadi olaraq davam etdirildiyini diqqətə çatdırdı. Qəbul zamanı kənd sakinlərinin elektrik təsərrüfatının yenilənməsi, təbii qazın təzyiqinin artırılması, kənddaxili yolların təmiri və digər məsələlərlə bağlı müraciətləri dinlənildi. İcra başçısı qaldırılan məsələlərin həlli ilə bağlı aidiyyəti qurumların rəhbərlərinə müvafiq tapşırıq və tövsiyələr verdi. Həlli müəyyən vaxt tələb edən müraciətlərin icrasının nəzarətdə saxlanılacağı bildirildi. Rayon İcra Hakimiyyətinin səlahiyyətlərinə aid olmayan məsələlərlə bağlı isə müvafiq mərkəzi icra hakimiyyəti orqanlarına rəsmi müraciətlərin göndəriləcəyi qeyd olundu. Hörmətli Qarquca kənd sakinləri, biz bugün qrafik üzrə sizinlə görüşə gəlmişdik. Bu görüşlərin keçirilməsi ölkəmizdə möhtərəm Cənab Prezidentin tapşırığı əsasında həyata keçirilən sosial yönümlü layihədir. Məqsəd də yerdə vətəndaş məmnunluğunun təmin olunması, insanların narahat edən problemlərinin öyrənilməsi və həllinin təmin olunmasıdır. Mən Məmmədov Sabərlinin şəhid, Məmmədov Sabərlinin anasıyam. Allah rəhmət eləsin, bizim belə bir problemimiz var ki, kəndimizdə düzdür, su var, ehtiyac var. Amma ki, istəyərdik ki, həyətlərə çəkilsin. Olan bu. İçməli su. Bununla bağlı biz müraciət etmişik və bununla əlaqədar layihələndirmə işi də aparılır. İmkan olarsa yolların biraz sınqılanmalı köməkli edəsin. Çox sağ olun. Çox sağ olun. Kəndin problemlərindən biri də işıq məsələsidir. Yəni, imkan daxilində sizin kəndə lahiyyət düşərdi, yəni qabilləşərdi. Bizim rayonda bununla bağlı su layihə işləyirlər. Və hesab edir ki, yaxın zamanlarda bu layihənin icrasının şahidi olacaq. Ağaçların təmizləməsində bizə kömək edir. Başda eləyəcək. Eşitdin mi? Qəbuldan sonra təzə həftədə Seymur gələcəklər, o dediyiz, arxlar məsələsinə baxacaq. Siz məsələn. Axşam üstü olanda qazlar dayanır. O gün zəng edib Bakıya demişəm, həmin dəqiqə qazı bıraxılır. Elə ki, dayanır, qaz keçir. Su çoxdur, sizin də su idarəsinin ərindandır, uzun və yaxşıdır. Sağ olun. Yağış da bu il yağana oldu, mən belə bilirəm ki... Sağ ol, Allah dəyməsin. Sağ olun. Söylədiyimizə görə, bizi bura təklif edildiyimizə görə, biz əvvəlcə Prezidentimizə, Mehriban xanıma təşəkkür edirik ki, məktəbimizin damını düzəltməyə çox sağ olun, Allah sözünüzü eşitsin, can sağlığı versin. Çox razı qaldım. Sağ olun. Sağ olun. Bütün kənd adından deyirəm mən onu. Sakinlər yaradılan şəraitə göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını ifadə etdilər. Ölkəmizdəki bu qədər böyük qlobal inkişaf, tarixi bir inkişaf yolunu görməmək olmaz. Bütün dünya ictimaiyyətinə məlumdur ki, İlham Əliyev cənablarının apardığı qlobal daxili-xarici siyasət işləri sayəsində ölkəmiz dünya miqyasında ən böyük, güclü, böyük bir tarixi, nəhayətsiz bir tarix inkişaf yolu keçmiş və ölkəmiz dünya miqyasında, dünya aparıcı ölkələri sırasına yüksəlmişdir. Möhtərəm Prezidentimizin apardığı islahatlar sayəsində bütün sahələrdə böyük nailiyyətlər əldə olunmuş, ordumuzun böyük strateji gücü qüdrətlənmiş, torpaqlarımız işğaldan azad olunmuşdur və möhtərəm Cənab Prezidentimiz dünya miqyasında nüfuzlu bir nüfuz dairəsinə çevrilmişdir.